Axşamınız xeyir olsun dəyərli vətənlər. Bu gün gördüyünüz kimi fərqli studio, mikrofon falan bu gün biraz fərqli elədim və bu fərqliyə görə iş adamı İlqar Acıyevə təşəkkürümü bildirirəm. Göstərdiyi maliyyə dəstəyinə görə artıq dəyişmək, inkişaf etmək zamanıdır. Bundan sonra hələ çox böyük planlar var. O planların üzərində işləyirik. İnşallah yaxın gələcəkdə daha belə deyim professionalcasına görəcəksiniz fəaliyyətimi. Bugün sizə nədən danışacağım? Yadınızda da 2 il öncə, 2020-ci ildə belə bir video paylaşmışdım. İkinci Qarabağ Savaşından öncə və dedim, çox böyük müharibə olacaq. Hətta videoda dəqiq demişdim ki, 3000-ə yaxın şəhid verəcəyi bu baş tutdu. Amma orada qeyd eləmişdim ki, 2021-ci ildə müharibə başlayacaq və Mehriban Əlivanı hakimiyyətə gətirmək üçün. Nəsə, ikinci Qarabağ Savaşı imiş və Mehriban gəlmədi. Amma belə deyim, İndi bugün mənə o müharibə, o vaxtı qarışdırıb vermişlər məlumatdır, bəlkə də çaşdırmaq üçün. Amma bugün isə dəqiq bir məlumat almışam ki, bəli, Mehriban Əliyevanın hakimiyyətə gəlməsi üçün ayrıca bir müharibə olacaq və o müharibə çox güman ki, Zəngəzur uğrunda olacaq. İranla, Ermənistanla, Azərbaycanın onlara qarşı savaşı ola bilər və çox böyük bir müharibə olacaq dəyərli vətənlər və Mehriban Əliyeva 2000, hətta aldığım məlumatın içində bu da qeyd edildi ki, deməli İlham Əliyev 2023-cü ilə qədər, yəni Mehriban Əliyevə hakimiyyətə gəlmədən öncə istifa verməyə gözlənilir. Amma dəqiq olan odur ki, 2023-cü il 2024-cü ilə qədər, yəni bu bir ilin içində, ilin və yaxud da ilin sonuna qədər Mehriban Əliyevə Azərbaycana prezident gələcək. Bəli, prezident gələcək Mehriban Əliyevə və müharibə olacaq Mehriban Əliyevanın hakimiyyətə gəlmək üçün yenə də kasımın balaları qırılacaq. Bilmirəm da bu məlumatı məndən sizə çatdırmaq idi. Bəyənin, paylaşın ki, yəni hər şey əvvəlcədən planlaşdırılıb. İlham Əliyev istifaya gedəcək, yeni prezident seçkiləri olacaq. Güya xalq dırnaqarası Mehribanı seçəcək və s. və ilə axır. Bunlar yenə deyirəm, hər şey əvvəlcədən planlaşdırılıbdır. Bilmirəm, Azərbaycan xalqı, siz isə kasıblar neyinirsiniz? Qurbanlıq quzu kimi balalarınızı verirsiniz. İlham Əliyevin, Mehribanın, bu ailənin oyunlarına qurbanlıq quzu kimi. Verin, verməyə davam edin. Məndən deməkdir. Ya çıxın, bu danışılmış bu oyunları, müharibə oyunlarını durdurun. Ya da ki, göndərin balalarınız ölməyə. Min bir, min əziyyətlə böyütdünüz balalarınızı.